Amma ba'd, bugün İmam Nevevinin 40 hədis kitabından 29-u hədisi götürəcəyik inşallah. Hədisi Muaz radiyallahu anhu rəvayət edir. Muaz bin Cəbəl deyir ki, bir gün mən Peyğəmbər sallallahu aleyhi ve sellemlə soruşdum. Peyğəmbər sallallahu aleyhi ve sellemə dedim ki, ya Resulallah, mənə elə bir əməl öyrət ki, o əməl məni cənnətə salsın və cəhənnəmdən də uzaqlaşdırsın. Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, sən deyir, əzəmətli bir əməl barəsində soruşdun. Ancaq deyir, bu Allahın asanlaşdırdığı kimsələr üçün asandır. Yəni, əzəmətli bir işdir, böyük bir əməldir, ancaq Allahın asanlaşdırdığı kimsələr üçün asandır. Amma deyir, gərək Allaha ibadət eləyəsən və ona heç bir şeyi şərik qoşmayasan, namazını doğru düzgün qılasan, zəkat verəsən, Ramazan orucunu tutasan və həcc eləyəsən, Kəbəni ziyarət eləyəsən. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem davam edib deyir ki, sənə xeyir qapılarını göstərimmi? Oruc qalxandır, sədəqə suyun odu söndürdüyü kimi günahları silib aparır və eləcə də gecə namazı qılmaq günahları silib aparır. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayəni oxuyur. Onlar gecə namaz qılmaq üçün böyürlərini yataqdan qaldırarlar. Qorxu və ümid içində Rəbbinə dua edib yalvararlar və Allahın onlara verdiyi ruzidən Allah yolunda xərcləyərlər. Etdikləri əməllərin mükafatı olaraq onların gözlərinə sevinç bəxş edəcək nələr hazırlandığını heç kim bilmir. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm sözünə davam edib deyir ki, sənə dinin başı, dinin dirəyi və ən uca zirvəsi nədir, onu xəbər verimmi? Muad radiyallahu anhu deyir ki, bəli, ya Resulallah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dinin başı İslamdır, dinin dirəyi namazdır, ən uca zirvəsi də cihaddır. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem davam edib deyir ki, sənə bütün bunların hamısını özündə cəm eləyən bir xisləti deyimmi? Yəni bir xislət var ki, bütün bunların hamısını özündə cəm eləyir. Onu sənə deyim mi? Muaz radiyallahu anhu deyir ki, deyə ya Resulallah, Peyğəmbər sallallahu aleyhi ve sellem əlinlə dilini tutur. Və deyir ki, bunu qoru, dilini qoru. Yəni, dilini qoru. Dilini qorumaq bütün bu xislətləri özündə cəm eləyir. Muaz radiyallahu anhu deyir ki, ya Resulallah deyir, məyər deyir, dilimizlə danışdığımız sözlərə görə hesaba çəkilirik. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, anan səni itirsin, ey Muaz. Məyər deyir, qiyamət günü insanlar üzü üstə və yaxud da burunları üstə cəhənnəmə getməyə səbəb onların dilləri ilə əkdiklərinin bəhrəsi olmayacaqmı? Hədisi İmam Tirmizi rəvayət eləyir. Və bu hədisdə çoxlu faydalar var. Düzdür, hədis biraz uzundur. Muaz radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmlə yəni, dünya malı barəsində, dünya barəsində, dünya problemi barəsində, dünyanı qazanmaq barəsində heç nə soruşmurdu. Yalnız cənnəti necə qazansın və cəhənnəmdən necə qurtulsun. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bu böyük bir əməldir, əzəmətli bir əməldir. Yəni, hər bir müsəlmanın qayəsi bu olmalıdır. Əsas hədəf bu olmalıdır. Yəni, cənnətə necə gedəsən, cəhənnəmdən necə qurtulasan. Və sahabələr də belə idi. Dünyada gözləri yox idi. Onların bütün fikirləri, bütün dərdləri, bütün sualları hamısı buna doğru ünvanlanmışdı ki, cənnəti necə qazansınlar, necə cəhənnəmdən xilas olsunlar. Çünki yəni əbədi həyata, əbədi həyatla müvəqqəti həyat heç vaxt müqayisə oluna bilməz. Yəni sən 70 illik həyatla əbədi həyatı müqayisə eləyə bilməzsən, o daha önəmlidir. Axirət yurdu daha önəmlidir, ölümdən sonraki həyat daha önəmlidir. Yəni, indi yaşayacağımız həyat 3 gün, 5 gün, 10 gün, 1 gün kimi gəlib keçəcək. Ancaq bizə qalan salih əməllər olacaq. Ona görə hər bir müsəlman, hər bir ağıl sahibi fikirləşməlidir ki, cənnəti necə qazansın, cəhənnəmdən necə qurtulsun. Və həmsinin Muazın bu sualında böyük bir fayda var ki, məsələn, indi bir çox bidət əhli, zəlalət əhli deyirlər ki, biz Allaha cəhənnəmdən qurtulmaq üçün və yaxud da cənnətə girmək üçün ibadət eləmirik. Biz yalnız sevgimizdən dolayı ibadət eləyirik. Bu söz batil sözdür. Əslində bu söz batil sözdür. Çünki cəhənnəmdən qurtulmaq, cənnəti istəmək bu peyğəmbərlərin duası idi.
Və bunu Allah Subhanahu taala bizə Quranda öyrədib. İbrahim əleyhissalam da dua edib Allahdan cənnət istəyirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm də dua edib Allahdan cənnət istəyirdi. Sahabələr də dua edib Allahdan cənnət istəyirdilər. Cəhənnəmdən Allaha sığınırdılar. Yəni əsas hədəf, əsas qaya budur. Yəni kimlərinsə deməyi ki, cəhənnəm cənnəti istəmək üçün və yaxud da cəhənnəmdən xilas olmaq üçün ibadət eləmirik. Yalnız sevgimizdən dolayı ibadət eləyirik. Bu əslində batil sözdür. Allaha ibadət də ibadətin də rükunlarını bilirik. Həm qorxu, həm ümid, həm də ki sevgi. Yəni üçünü də özündə cəm eləməlidir. Ondan sonra Allah Subhanahu taala Qurani Kərimdə nə deyir? Deyir ki: "Fəmən zuhziha anin-nari və udkhilal-cənnətə faqad faz." Kim deyir? Cəhənnəmdən xilas olub cənnətə girərsə artıq uğur qazanmışdır. Yəni kim cəhənnəmdən xilas olarsa və cənnətə girərsə artıq uğur qazanmışdır. Və cənnətə girmək də Allahın müvəffəqiyyətinlə olur. Allahın rəhmətinlə olur. Necə ki Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, sizdən heç kim cənnətə öz əməli ilə girməyəcək. Yalnız Allahın rəhməti ilə girəcək. Səhabələr deyir ki, hətta sən də ya Rasulullah deyir, hətta mən. Mən belə deyir, Allahın rəhməti ilə cənnətə girəcəm. Yəni heç kim cənnətə öz əməlinlə girmir. Ancaq əməllə Allahın rəhmətini qazanırsan. Və cənnət əhli üçün də Allah Subhanahu taala cənnət əhlinin əməllərini asanlaşdırıb. Necə ki səhabə Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, ya Rasulullah deyir, bizim qədərimizdə artıq yazılıb cəhənnəmdəyik və yaxud da cənnətdəyik. O zaman əməli tərk mi eləyək? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, xeyr. Deyir ki, kim nə üçün yaradılıbsa Allah ona o əməlləri asanlaşdırıb. Yəni kim cənnət üçün yaradılıbsa Allah ona cənnət əhlinin əməllərini asanlaşdırıb. Kim də cəhənnəm üçün yaradılıbsa, ona da cəhənnəm əhlinin əməlləri asanlaşdırılıb. Ona görə, yəni sən Allah Subhanahu taala sənə hidayət veribsə, ibadətdəsənsə, itaətdəsənsə, buna görə bunun qədrini bil. Buna görə Allah'a həmd elə, çünki Allah Subhanahu taala səni bunu eləməyə müvəffəq eləyib. Yəni səni cənnətə getməyə sənə bir yol göstərib, səni müvəffəq eləyib, sənə hidayət verib. Allah Subhanahu taala Qurani Kərimdə nə deyir bu asanlıq barəsində? Deyir ki, فَأَمَّا مَنْ اَعْطَى وَاتَّقَى Kim öz malından Allah yolunda xərcləyərsə və Allahdan qorxarsa وَصَدَّقَ بِالْحُسْنَ Ən gözəl olanı, yəni لَا اِلَهَ اِلَّا اللَّهِ təsdiq eləyərsə Allah subhanahu taala ona asanlıq verər və yaxud da biz onu ən asan olana nail eləyərik. Yəni üç şey. Kim deyir malından Allah yolunda xərcləyərsə və Allahdan qorxarsa, yəni təqvalı olarsa Və lə iləhə illallahı təsdiqləyərsə, biz onu ən asana nail edərik. Ən asanı əldə etməyə nail edərik. Sonra nə deyir? Və əmmə mən bəxilə və istəğnə. Kim də xəsli eləyərsə və Rəbbinə ehtiyacı olmadığını cüman eləyərsə və kəzzəbə bil xüsnə və ən gözəl olanı, yəni lə iləhə illallahı da yalanlayarsa, biz bütün çətinlikləri onun üzərinə yağdırarıq. Allah Subhanahu taala da öz qulları üçün asanlıq istəyir. Necə ki Allah Subhanahu taala Qurani-Kərimdə buyurur, Allah sizin üçün asanlıq istəyir, çətinlik istəmir. Başqa ayədə Allah Subhanahu taala buyurur ki, kim Allahdan qorxarsa, təqvalı olarsa, Allah onun işini asanlaşdırar. Və İslam da asanlıq dinidir. Necə ki Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, həqiqətən də bu din asanlıq dinidir. Kim dini çətinləşdirərsə, din onu üstələyər. Yəni çətinləşdirmək lazım deyil. Və Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, asanlaşdırın, çətinləşdirməyin. Müjdəliyin, sevdirin, nifrət etdirməyin. Ayşə rədiyallahu anha deyir ki, Peyğəmbər sallallahu alayhi və sallama iki əmr məruzə olanda, iki iş təklif olunanda, yəni haram olmamaq şərtindən. Peyğəmbər sallallahu alayhi və sallam, aleykum sallam, o işlərin arasından ən asan olanını seçərdi. Ancaq deyir, günah bir iş təklif olunanda Peyğəmbər sallallahu aleyhi ve sellem günahdan hamıdan çox çəkinərdi. Və sonra hədisin davamında Peyğəmbər sallallahu aleyhi ve sellem səhabəyə Muazza radiyallahu anhu cənnətə gedəcək əməlləri öyrədir, sadalayır. Deyir ki, nədən başlayır? Deyir ki, gərək Allaha ibadət eləyəsən və ona heç bir şeyi şərik qoşmayasan. Namazını doğru düzgün qılasan. Zəkat verəsən, oruc tutasan və həcc eləyəsən. Bu 5 şey Peyğəmbər sallallahu əleyhi və səlləmin saydığı bu İslamın rükunlarıdır.
İslamın şərtləridir, İslamın pillələridir, 5 pillə. La ilahe illallah Muhammedur Resulullah, namaz qılmaq, zəkat vermək, oruç tutmaq, həcc eləmək, bir rivayətdə də həcc və ümrə eləmək. İslamın şərtləridir bu 5 şərt. Bu şərtlər barəsində də geniş danışmışdıq. İkinci hədisin, bir də üçüncü hədisin şərhində. Ona görə üstündə dayanmırıq bugün. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm davam edib deyir ki, sənə deyir, xeyir qapılarını göstərimmi? Deyir, oruc qalxandır. Qalxan nədir? Qalxan yəni qoruyan deməkdir də, yəni insanı qoruyur. Oruc insanı həm dünyada qoruyur, həm dünyada qorunmağına bir səbəbdir, həm də axirətdə qorunmağına bir səbəbdir. Dünyada insanı günah işlərdən qoruyur, günahlardan çəkinməkdən qoruyur. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, deyir, ey cavanlar, sizlərdən kimin evlənməyə gücü çatırsa, yəni maddi və mənəvi gücü çatırsa, qoy evlənsin. Həqiqətən də bu onun üçün gözünün və övrət yerinin zinadan qorunması üçün ən yaxşı bir vasitədir. Yox, kimsə də evlənməyə imkanı yoxdursa, gücü çatmırsa, qoy oruc tutsun. Çünki oruc şəhvəti soyudur. Yəni, oruc dünyada da insanı günahdan qoruyur. Elə adi misal, məsələn, Ramazan ayında. Ramazan ayında hamı dəyişir. Hamı daha az günah eləyir, daha çox yaxşı əməl eləyir, daha çox salih əməl eləyir. Yəni, onun bərəkətini hiss eləyirik. Hətta namaz qılmayanlar belə namaz qılır. Məscidə gəlməyənlər belə məscidə gəlirlər. Yəni, bunlar hamısı oruç tutmağın bərəkətidir. Yəni, oruc insanı dünyada da qoruyur. Ona görə də, məsələn, bugün nafilə oruçları var. Məsələn, şərt deyil ki, Ramazanı gözləyəsən. Nafilə oruçları var. Birinci, dördüncü gün oruçlar. Hər aydan üç gün oruç tutmaq. Yəni, bu nafilə oruçları var. Onları eləmək yaxşı əməldir. Bu, səni qiyamət günü də qoruyur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, kim deyir, Allah üçün bir gün oruç tutarsa, bir gün oruç tutarsa, Allah onunla cəhənnəm arasını 70 illik məsafə qədər uzaq eləyər. Yəni, bircə gün oruç tutmaq. Bir gün oruç tutursan, Allah subhanahu teala sənlə cəhənnəmin arasını 70 il məsafəsində uzaq eləyir. Həmçinin qiyamət günü Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, qiyamət günü cənnətin rəyyan qapısı olacaq və insanlara deyiləcək ki, oruç tutanlar ayağa qalxsınlar və o qapıdan girsinlər. Və oruç tutanlar rəyyan qapısından girəcəklər və rəyyan qapısı bağlanacaq və bir də o qapıdan heç kim girməyəcək. Yalnız oruç tutanlar girəcəklər. Oruç tutmaq da hamımız bilirik. Fəcirdən məğribə qədər, yeməkdən, içməkdən və orucu batil eləyən hər şeydən çəkinməkdir. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm sözünə davam edir və deyir ki, su odu söndürdüyü kimi sədəqə də günahları silib aparır. Yəni, burada Peyğəmbər sallallahu aleyhi və səlləm müqayisə edir. Yəni, su odu necə söndürürsə, su odu necə söndürür? Yəni, odu üstünə su tökürsə, odun bir hissəsi sönür, bir hissəsi qalır, belə olmur. Yəni, təmiz söndürür. Suyu tökürsən odun üstünə, oddan heç nə qalmır, sönür gedir. Eyni ilə də sədəqə günahları o cür silib aparır, heç nə qalmır. Təbii ki, söhbət kiçik günahlardan gedir. Böyük günahlara da bilirik ki, tövbə lazımdır. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, qul qiyamət günü insanlar arasında hökm olunana qədər, yəni filan kəs cəhənnəmdədir, filan kəs cənnətdədir, insanlar arasında hökm olunana qədər qiyamət günü öz verdiyi sədəqənin kölgəsində qalacaq. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, 7 sinif insan var ki, Allah subhanahu taala qiyamət günü onları öz kölgəsində kölgələndirəcək. Onlar kimlərdir? Onlardan biri Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sağ əli ilə verdiyini sol əli bilməz. Yəni gizli sədəqə verənlərdir. Onları da Allah subhanahu taala qiyamət günü öz kölgəsində kölgələndirəcək. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm davam edib deyir ki, eləcə də gecə namazı qılmaq. Yəni gecə namazı qılmaq da günahları, kiçik günahları silib aparır. Necə ki sədəqə günahları silib aparır, eləcə də gecə namazı qılmaq günahları silib aparır. Sonra da Peyğəmbər sallallahu aleyhi və səlləm bayaq zikr elədiyimiz ayəni oxuyur. Ümumiyyətlə, gecə namazı fərz namazından sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, fərz namazından sonra ən əfzəl namaz gecə namazdır. Allah subhanahu taala Quran-ı Kərimdə müttəqiləri, cənnət əhlini vəsf eləyərkən deyir ki, müttəqilər həmin gün cənnət bağçalarında olacaqlar. Onlar bundan əvvəl yaxşı iş görən adamlar idi. Onlar gecəni az yatıb ibadət eləyirdilər və gündüz vaxtı da
Allah'tan bağışlanma diliyirdiler. Yani cennet ehlinin, müttəqilərin sifətlərindəndir gecə namazı qılmaq. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, gecə namazı qılın. Çünkü deyir, o sizden evvel olan salihlerin əlamətidir. Yani gecə namazı qılmaq salih insanların əlamətidir. Eğer bir müsəlman gecə namazı qılmırsa, onun salih olmasından söhbət gedə bilməz. Yani senin gecə namazın yoxdursa, salih olmaqdan söhbət gedə bilməz. Her bir müsəlmanın gecəsindən ayırdığı bir vaxt olmalıdır. Allah için. Fərqi yoxdur, o vaxt 1 saatdə olar, 5 saatdə. Təbii ki, fərqi var, nə qədər çox olsa o qədər əfzəldir. Və gecənin də daha əfzəl vaxtları var ki, hansı ki gecənin son 3-də biridir. Yox, əgər o vaxt oyana bilmirsənsə, işə namazından sonra 1 saat vaxt ayır, 1 saat. 2 rükət namaz qıl, və yaxud da 4 rükət namaz qıl, sonra vitrlə tamamla, sonra Quran oxu. Bu olsun sənin gecə ibadətin, gecə namazın. Yəni gecə namazsız yatma. Əgər gecənin sonunda dura bilmirsənsə, əvvəlində bunu elə. Ancaq ki, gecə namazını qılmadan yatma. Ən azından. Oyana bilmirsənsə, işə namazından sonra 1 saat və yaxud da 2 saat. Nəyə gücün çatır? Vaxt ayır ki, həmin savabdan, həmin xeyirdən məhrum olmayasan. Çünki gecə namazı olmayanın, necə ki, qeyd elədik, salih olmağından söhbət gedə bilməz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, gecə namazı qılın, çünki gecə namazı qılmaq salihlərin əlamətindəndir. Və Allaha yaxınlaşdıran bir vəsilədir. Və günahları silib aparan bir amildir. Pisliklərdən çəkindirən bir amildir. Və bədən xəstəliklərini aradan qaldıran bir amildir. Gecə namazı qılmaq. Nə saydıq? Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, salihlərin əlamətidir. Allaha yaxınlaşdıran vəsilədir. Günahları silir. Pisliklərdən çəkindirir. Və bədən xəstəliklərini də aradan qaldırır. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ey insanlar, salamı yayın, kasıbları yedizdirin və insanlar yatdığı namaz zaman namaz qılın və beləliklə cənnətə daxil olun. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem sözünə davam edir və deyir ki, dinin başı İslamdır, dirəyi namazdır, ən uca zirvəsi də cihaddır. Dinin başı İslamdır deyəndə nə nəzərdə tutulur? Yəni ki, buna görə yaradılmışıq. Bütün qayə budur. Bütün qayə, yəni müsəlman olmaq, Allaha ibadət eləməkdir. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə buyurur, mən cinləri və insanları yalnız və yalnız mənə ibadət etsinlər deyə yaratdım. Yəni bütün qayə, dinin başı İslamdır və bütün peyğəmbərlər də Adəm əleyhissalamdan ta Muhammed sallallahu aleyhi ve sellemə qədər. Bütün peyğəmbərlər hamısı bir dinlə gəlmişdi. Hamısı İslam dinlə gəlmişdi. Yəni Allaha ibadət eləyib, ona heç bir şeyi şərik qoşmamaq. Hamısı tövhid dinlə gəlmişdi. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dinin dirəyi namazdır. Namaz ümumiyyətlə şəhadətdən sonra ən fəzilətli əməldir. Ən əfzəl əməldir. Namaz elə bir əməldir ki, yəni namaz qılmayan adam ən yaxşı halda fasiqdir. Ən yaxşı halda. Fasiq nədir? Yəni, böyük günah sahibidir. Ən yaxşı halda. Namaz qılmayanlar haqqında hamımız hədisləri, ayələri əzbər bilirik. Necə ki, Allah subhanahu taala cəhənnəmi vəd edir, necə Peyğəmbər sallallahu aleyhi ve sellem onlar barəsində deyir, necə Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qılmayanlar haqqında deyir ki, onların qiyamət günü, onlar üçün nə bir nur olmaz, nə bir dəlil olmaz, nə bir burhan olmaz, nə onlar yəni bir bəraət olmaz cəhənnəmdən qorunsunlar və onlar qiyamət günü Fironla, Həmənlə, Qarunla və Ubey ibn Xaləflə bir yerdə həşr olunarlar. Yəni bu 4 nəfər Harun, Firon, Həmən, Ubey ibn Xaləf, Qarun daha doğrusu. Bunlar hamısı yaşadıkları vaxtda küfrün öndə gedənləri idi. Küfrün ən başında gedənləri idi. Firon hamımız bilirik. Qarun hamımız bilirik. Həmən hamımız bilirik. Ubey ibn Xaləf bəzilərimiz bilməyə bilər. Ubey ibn Xaləf yeganə insan idi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onu öldürmüşdü. Peyğəmbər sallallahu aleyhi ve sellem 23 il, ümumiyyətlə 63 il həyatı boyunda heç kimi öldürməyib. Bir dənə Ubey ibn Xaləfdən başqa. Yəni o qədər şərri adam olub ki, o qədər küfründə şiddətli adam olub ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onu öldürür Uhud döyüşündə. O Peyğəmbər sallallahu aleyhi ve sellemə gəlib deyir ki, mən səni öldürəcəm, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, xeyr, mən səni öldürəcəm. Və qorxur döyüşə getməyə ki, Məhəmməd söz verirsə eləyəcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onu Uhud döyüşündə öldürür. O qədər şərri adam olur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, namaz qılmayanlar da onunla bir yerdə həşr olunacaqlar. Yəni namaz əzəmətli bir əməldir.
Buna elə belə yüngül yanaşmaq olmaz. Yəni, sən təsəvvür elə, Allah subhanahu taala Quran-ı kərimdə deyir ki, vay olsun o namaz qılanların halına ki, namazında səhlənkardır. Yəni, namazının vaxtını gecikdirərlər. Yəni, namazının vaxtını gecikdirən üçün şiddətli ayə gəlirsə, sən təsəvvür elə, 5 vaxt namaz qılmayan üçün. Yəni, bu, önəmli bir məsələdir ki, müsəlman buna önəm verməlidir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, dinin ən uca zirvəsi də cihaddır. Cihad yəni Allah yolunda vuruşmaq. Allahın kəlməsini uca tutmaq üçün vuruşmaq. Sahabələrdən biri soruşur ki, ya Resulullah deyir, bir nəfər insanlardan deyir, kimisi qənimət üçün vuruşur, kimisi şan şöhrət üçün vuruşur, kimisi də ad qazanmaq üçün vuruşur. Bunlardan hansı Allah yolunda vuruşan sayılır? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim deyir Allah'ın kəlməsini uca tutmaq üçün vuruşursa, o Allah yolunda vuruşan sayılır. Yəni adsan üçün, şan şöhrət üçün yox, qənimət üçün yox. Kim Allah'ın adını uca tutmaq üçün vuruşursa, o Allah yolunda vuruşan sayılır. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni bütün bu xeyir əməlləri zikr eləyəndən sonra deyir ki, sənə elə bir şey barəsində deyim ki, elə bir xislət barəsində deyim ki, bütün bunları özündə cəm eləyir. O deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem əlinlə dilini tutur, deyir ki, bunu qoru. Yəni dilini qoru. Dili qorumaq yəni bütün bu xeyirləri özündə cəm eləyir. Dil həqiqətən də insanın başına bəladır. Çünki insan bir kəlmə sözünə görə, bir kəlmə dediyinə görə ya cənnətə gedə bilər, ya da ki cəhənnəmə gedə bilər. Yəni dil elə bir şeydir ki, yəni insan dediyi sözlə Allahın qəzəbinə düçar ola bilər və yaxud da Allahın razılığını qazana bilər. Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir, kim mənə deyir, dilini və övrət yerini qorumağına vəd verərsə, mən də ona cənnəti vəd verərəm. Yəni dil elə bir şeydir ki, çox çətin bir şeydir qorumaq. Ancaq qorumaq hər kəsin boynuna düşür. Çünki insan bir söz deyər və dindən çıxar. Məsələn, bugün küfürlərin çoxsunu insanlar danışmaqla eləyirlər. İstehza eləmək, dini ələ salmaq və yaxud da küfr eləmək, şirk eləmək. Bunlar hamısı, yəni hamımız bilirik və yaxud da qeybət eləmək, kimisə haqqına girmək, kiməsə zülm eləmək. Bunlar hamısı dillə olur. Yəni insan da bu, müsəlman da bu əməllərdən uzaq olmalıdır. Çünki dil həqiqətən də başa bəladır və insanların da cəhənnəmə girməsinə səbəbdir. Necə ki, Muaz radiyallahu anh deyir ki, ya Rasulullah deyir, biz deyir, dilimizlə danışdığımız şeylərə görə hesaba mı çəkiləcəyik? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, anan səni itirsin deyir. Məyər deyir, insanlar qiyamət günü cəhənnəmə üzü üstə və yaxud da burnu üstə insanların ora girməsinə səbəb dillərinlə əkdiklərinin bəhrəsi olmayacaq mı? Yəni insan dilinlə xeyir danışarsa, deməli xeyir əməl əkər və xeyir sonluq olar. Yox, əgər şər bir şey danışarsa, pis bir şey danışarsa, bu da onun əleyhinə olar. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim deyir, Allaha və axirət gününə inanırsa, iman gətirirsə, qoy xeyir danışsın ya da sussun. Yəni, xeyir danışmaq susmaqdan daha yaxşıdır. Susmaq da şər danışmaqdan daha yaxşıdır. Çünki şər danışmaq sənin əleyhinədir. Ən birinci insan xeyir danışmalıdır. Yox, bacarmırsa susmalıdır. Ancaq şər danışmamalıdır, qeybət eləməməlidir, kimisə arxasınız danışmamalıdır, kiməsə əziyyət verməməli dilinlə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, müsəlman o kəsdir ki, başqaları onun dilindən və əlindən əziyyət çəkməzlər. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellemin Muaza dediyi ki, anan səni itirsin, bu əslində bəddua deyil. Yəni bəddua kimi başa düşülsə belə, Peyğəmbər sallallahu aleyhi ve sellem dua eləyib ki, Allahım mən də bir bəşər övladıyam, qəzəbləndiyim və razı qaldığım vaxt olur. Ümmətimdən kim üçün haqsız yerə bəddua eləmişəmsə, məndən bu duanı onun üçün bir rəhmət və bir mərhəmət olaraq qəbul elə. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətdən kim üçünsə, haqsız yerə bir səhabələrdən kiməsə bəddua eləyibsə, bu onun üçün mərhəmət deməkdir. Yəni rəhmət deməkdir. Hədis də Səhih Müslimdə keçir. Və Muaza dediyi də bu qəbildəndir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin Ummu Süleymin qızına da deməsi, ondan sonra Muaviyə radiyallahu anhüya da deməsi ki, qarnı doymasın və o da hamısı bu qəbildəndir. Alimlər bunu hətta sahabələrin fəzilətindən gətirirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin onlara bunu deməsi, yəni onlar üçün əslində mərhəmət idi, rəhmət idi. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem belə dua eləmişdi ki, mən ümmətimdən kim üçünsə bəddua eləyərəmsə haqsız yerə, bu duanı məndən onun üçün bir mərhəmət, bir rəhmət olaraq qəbul elə.
Düzdür, əslində bidət əhli Muaviyə radiyallahu anh haqqında olan duanı götürüb şuar edirlər. Amma əslində o hədisi, Peyğəmbər sallallahu aleyhi ve sellem'in o hədisi bəzi alimlər Muaviyənin fəziləti babında zikir edirlər. Çünki bu onun üçün bir rəhmət idi. Və Muaviyə haqqında başqa hədislər də var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahım ona hesabı öyrət və ona kitabı öyrət və onu əzabdan qoru. Və başqa bir duada Peyğəmbər sallallahu aleyhi ve sellem Muaviyə üçün deyir ki, onu doğru yolda elə və onu doğru yol göstərənlərdən elə. Və ümumiyyətlə də Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinə dil uzatmaq olmaz. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim sahabələrimi söyməyin. Sizlərdən kimsə Uhud dağı boyda qızıl sədəqə versələr və yaxud da Uhud dağı boyda sədəqə versələr, sahabələrimin verdiyi bir ovuc və yaxud da yarı ovuc deyil. Və Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan eləsin. Və sallallahu ala nəbiyyina Muhammed.